PSV heyetin start heyetinin yarısından çoku değişir. Bu karşılaşma start götürdü Elyan Qayev start fili ve derhal da uzun ötürme Juan Kamara'dan Neftçinin cerme meydançası istikametten Van Gilbert için Azerbaycan meydanlarında topla ilk teması. Sahip meydan derinliğinden oyun gurur ötürür solcu. Ha Alkasov yerle bu defa. Kamara, Kamara ötürmesi. Julio Cesar iti bucağdan yoklamak istedi ve top kaptanları al köşede. Çok önemli görünür sabah. Laval mübarizə apardı, mübarizəni unutdu edilen ikinci yanlış hərəkət, ikinci top itkisi və bu təhlükəli ola bilər. Ceyhun Nuriyev yenə gizlidin ötürməyə oyundan kənarı vəziyyət var ama burada. Ama ötürmə yaxşıydı, düşüncə yaxşıydı. Sol cinahda Azər Salahlıya, o da mərkəzə doğru Uysa Əskərov, sağ cinaha. Pato zərbə vurdu və Salahət Ağayev. Mövsüm Azərbaycan Kubokunda sabah isə 8-də 1 finalda Kəpəzə məğlub edib, xatırladım. Ötən ilin revanşını alaraq. Emin Mahmudov indi TPT çıxır və zərbəsi istədiyi kimi almadı. Dərhal Edidən irəli. Yaxşı ötürmə. Yaxşı qəbul etdi. Qol imkanı idi bu, amma son anda Səlahət Ağayev komandasının qolunu xilas edir. Tiago topun başı üzərindən göndərməyə çalışırdı. Bir qədər əvvəlki epizodun təkrarı, oyundan kənarı vəziyyəti yox idi Edidən ötürməsindən sonra Tiago topu istediği hündürlüğe kaldıra bilmedi. Burada yaxşı saxlanmışdı. Çetinliyle iki müdafiəçinin arasından Salahət Ağayevində replikası eşidilib. Başına zərbə burada top kapıdan keçmir ama yoluşdu sabah oyuncuları Stankovic'in topun Stankovic'in eline değdiğini de iddia elədilər. Neftçinin mərkəz müdafiəçiləri artıq zərbə meydançasındadırlar. İşarə verilir. Eminin ötürməsi və Mikels qarşılar. Deyi götürme Stankovic'e, Stankovic ve gol! 40 dakika tamam oldu ve Neftçi hesabı açtı. Eminden tahminen 50 metrelik mesafeye deyi götürme, hatta Stankovic kabul edememiş bile. Derden geri kaydarken orada futbolcu boş bırakma, burada oyundan kenarı vəziyyət var idi, yoksa yoktu daha bir tekrarda. Bir daha baksak görecek ama aslan gibi her şeyi yaxşı bitirdi Emin'in ötürmesi ise mükemmel idi sadece. 1-0 Neftçi elde de oyunun 41. dakikası gelir. Stankovic'den başlayır Ali Elvin Cəmalov növbəti dəfə qarşılayır. Bu dəfə kameraya imkan vermədilər. Alexey Isayev topu ötürdü komanda yoldaşına. Juan Kamara baxır sola, ötürür Mikels. Daxil olur cərmə meydançasında Mikels! Və yenə sanki qayıtdı hikayə əvvəlki qarşılaşmaya bənzər gol. Fərqlənir Baksal Arena'da. Və sanki Neftçi futbolcuları həmin oyunu xatırlamırlar. Yenə müdafiənin arasına, yenə aralandı. Və sakitcə topu Ivan Brkiçin qapısından keçirir və Azərbaycanda ilk golunu da vurur. Burada nəyi anlamaq lazımdır? Əgər maçında meydan çıxırsa, bir genelə bəzləməlidir. Doğru. Mikels! Bu bəxti gətirir burada Neftçinin deyərdim. Mikels əgər 7 metrlik qapının hər hansı bir küncünə düşsəydi qoluydu. Bir qədər əvvəlki epizodun təkrarı, Joelen Smikes başla yaxşı zərbə edir. Zonada meydan mərkəzində qərarlaşdı. Əskərovun mövqeyində, yüzünda isə sabah futbolçularıdır. Zərbə və Brkiç yaxın küncü bağladı. İlk seyvi. Oyunculardan bəlkə də yeganəsi. Bəli, təkcik oyuncu var isə biri elə o idi. Çox yaxşı hücum, Mikes yenə təhbətə çıxır. Mikes, Mikes və Brkiçin üstünə vurur. Bunun son fazasında Mikel ise birbaşa kapını düşündü. Növbəti dubl barədə xəyal etdi ama bu defa alınmadı. Ediyə tuş geldi top. Neftçi futbolçuları topu yerə göndərdi ve meydan mərkəzində burada. Düz hakimin gözü karşısında baş verdi bu incident. Sarı verəcək. Sarı verəcək. Bəli, bəli. Ramon sarı aldılar. Bax burada ilk epizodda o Chigawa topsuz zonada gövdəsini qoydu Ramon qarşısına. Ramon bundan əsəbləşdi. Xəyal Nəcəfov sol ayağına çəkdi. Emin Mahmudov, Laval. Laval sağa çəkib zərbə indirə bilər. Laval ötürmə. Emin, Laval yerdə qalır. Hakimə baxır, zərbə indirilir. Top qapının üstündən keçir və Əliyar Ağayev etiraza görə Emin Mahmudova sarı vərəqə göstərir. Təkrara baxırıq. Sənin görmək imkanın yoxdur. Mən diqqətlə izləyəcəm.
Daha bir rakurs. Topa oynamaya çalışır ama oynayabilir mi yoksa yok. Kayal, Machado. Emin Mahmudova top düşmedi. Son anda orada Edwin Jamal var ya girdi. İsaev, Mikels. Bu perspektifli olabilir. Kamara sol cinahta. Alkasov verme meydançasında. Alkasov ötürme ve az kala hafta gol olacaktı. Tekrar izleyelim. Kamara şüphesiz oyunun en yakışısı benim fikrimcə. Alexey İsaev ile birlikte. Onun ötürmesinden sonra Alkasov topu cerme meydançasına kapı karşısına yöneltti ama fit geldi. Emin Mahmudov'un ötürmesi cerme meydançasına. Qaydan top. Xəyal Nəcəfov geriye. Azərəyev. Daha bir ötürmə cəlmə meydançasına və qarşılaşma ilkonlaşır Azərbaycan Kuboku 21-22-ci illər mövsümü 4-də 1 final mərhələsinin ilk oyunu Neftçi Sabah qarşılaşması belə sükut içində 1-1 hesabı ilə başa çatır.